Nişan. Aksaqqal. Nə yaxşı ha burada? Ay, Şəmi, mən səndən incimişəm öz də lap dibinə kimi. Çox incimişəm səndən, çox. Gəl onda belə eləyək də sana bir Novogodni hədiyyədən zaddan alım barışaq. Yox, yox. Hədiyyəlik zaddıq səhvət deyil. Nə olub Aksaqqal, nə məsələdir? Eşitmişəm ki, sən öz villanda dəbdəbəli yeni il şənliyi keçirdirsən. Bax, Laplandiyadan da əsl Şaxta baba zad çağırmısan. Nə olar ki, o Şaxta babaya verdiyim pulu verərdim mənə. Mən özüm gəlib Şaxta babalıq eləyim. Mənə pulu verəndən sonra özün bilirsən ki, nə istəyirsən eləmək olar. Ha, danış, sən danış. Deyirəm, yəni pulumu ver, başa düşdün? Gəlim Şaxta baba olum, istəyirsən bığımı dart, istəyirsən saqqalımı dart, cibimə zır paket at, nə bilim, nə istəyirsən eləyim, sizin üçün başıma oynasın, bambıllıq eləyim, çomağımla seytiras direk sən... Yaxşı da, yaxşı da, nə oldu bu, Aksaqqal? Problem yox da, yəni hər şeyə razıyam, pulumu ver, ürəyin nə istəyir eləyim, hə? Gör nə deyirəm. Mənim geydirmə Aksaqqala ehtiyacım yoxdur. Mənə orijinal Aksaqqal lazımdır. Başa düşdün? Yəni üzündən öz tükü çıxan, qəşəng ağ tüklər çıxan, öz bığı olan, öz saqqalı olan, samballı, bir qışqıranda, danışanda bilirsən ki, bu Şaxta babadır. Mənə belə Şaxta lazımdır. Heç eybi yoxdur. Mən tutmuşam. Sən üzə bundan neçənci dəfədir üzmə tük əkdirməyi mənim başıma vurursan. Əkdirmişəm də nə olar? Çıxmırdı, getdi məktirdi. Sən üzmə tük çıxmasaydın sən nə edərdin, hə? Əkdirərdin. Sən bax buralardan belə əyri gəlir, burdan çıxmır da. Səndə necə olardı? Nə edərdin? Onun bu söhbətə nə dəxli var axı? Billəndə sən ona gələcəksən. Heç eybi yox, eləmirsən, pul vermirsən. Mən nəfsimi təkərəm, fıs, mıs, belə şeylər eləyərəm. Gedib o Şaxta baban zadın hamısı tərs getirəcək. Yeni elin zadın kısalın. Nə istəyirsən elə? Nə olar, heç eybi yox. Fıs, fıs, baxarsan, nəfsimi təkdim, nəfsimi təkdim. Yenə pul vermədik.